Mütəxəssislər hər zaman maraqlı və faydalı kəşfləri ilə diqqət çəkiblər. Onların birçoxu isə səhhətimiz üçün faydalıdır. İki maraqlı məsləhəti təqdim edirik. Amerika alimləri əmindirlər ki, tez evlənmək sağlamlığa xeyirdir. Avqusta yerləşən Penn State Universitetinin alimləri hesab edirlər ki, ailə qurmağın ən normal vaxtı 18-25 yaş arasıdır. Bu yaşda ailə həyatı qurmaq gənclərin və onların gələcək övladlarının sağlamlığı üçün yaxşıdır. Psixoloqlar 8000 gənc ailə arasında apardıqları sorğu zamanı belə nəticəyə gəliblər ki, 18-25 yaş arası evlənən gənclər öz uşaqları ilə mehriban olurlar, onlar depressiyaya düşmürlər, ailələrində söz söfət az olur. Eyni zamanda gənclər bilməlidilər ki, gənc yaşda ailə qurmaq təhsili sona yetirmək demək deyil. Siz həm işlərinizi qaydasında görə, həm də uşağınıza qayğı göstərə bilərsiniz. Britaniya Kialum Universitetinin alimləri əmindirlər ki, insan nə qədər çox xərcləyirsə, bir o qədər çox xoşbəxt olur. Alimlər 623 nəfər arasında sorğu aparıblar və onlara suallar ünvanlanıb. İlər zində siz nə qədər pul xərcləyirsiniz və nə alırsınız? Siz nə qədər xoşbəxtsiniz? Sorğu zamanı məlum olub ki, sən demə, ən xoşbəxt insanlar xeyirxahlıq, dostları və qohumları üçün pul xərcləyənlərdir. Alimlər bu qənaətə gəliblər ki, əli açıq insanlar xoşbəxt olur və onlar hamiya yaxşılıq etməyi sevirlər.